Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Zöhrə Abdullayeva dəfn edilib. APA-nın məlumatına görə müğənni Xırdalan şəhər qəbristanlığında anasının yanında torpağa tapşırılıb. Dəfn mərasimində müğənninin yaxınları və sənət yoldaşları iştirak edib. Qeyd edək ki, bugün səhər saatlarında vəfat edən əməkdar artist uzun müddətdir ağır xəstəlikdən əziyyət çəkirdi. Müğənni ölümünə qədər xəstəxanada müalicə olunurdu.